Endirimdə ev axtaranlar Aksana xanımın səhifəsini izləmədə qalın. Bütün evlərimizə endirim var. Endirimə düşən evlərimizdən biri də bu evimizdir. 77 min manatdan 69 min manata endirim oldu. Real müştəriyə biraz da endirim olacaq. Həyətdə avtomobil rahatlıqla yerləşir. Pult sistem darvaza. Evin fundamenti beton karkas, cütdaşla inşa edilib. Kəmərlər atılıb, yerdən kürsülüdür, 3 otaqlıdır, sənədi kupça, mərkəzləşdirilmiş kanalizasiya sistemi, qaz, su, işıq daimi, küçə asfalt, yanında məktəb, dayanacaq ticarət obyektləri var. Mükəmməl bir evdir. Buyurub ətraflı tanış olaq. Evin dəhlizi, döşəməsi istipoldan ibarətdir. Ev ümumilikdə bir qonaq otağı, iki yataq otağı, mətbəx, sanitar qovşağı dəhlizdən ibarətdir. Geniş qonaq otağı var, pəncərəsi öz həyətinə baxır. Mətbəxində pəncərəsi öz həyətinə baxır. Mətbəx, sanitar qovşağı və dəhlizin döşəməsi istipoldan ibarətdir. Sanitar qovşağı və ayrı-ayrılıqda yataq otaqları. Pəncərələrin qarşısı tam açıqlıqdır. İkincisinə təmirinə isə söz ola bilməz.